Ben de işe gelmişten gibi araştırdım. ABŞ'ta da, Avustralya'da da, Gürcistan'da da birçok ülkelerde bu sertifikasyon imtihanlar təşkil olunur. Fərqli-fərqli formatlarda. Söhbətimizdə dedi. Yəni sertifikasyon imtihanı labüddür və çox normaldır. Sadəcə olaraq bizdə bir ilkdir. Hər şeyin bir ilkində bir çətinlik olur, bir stres olur, bir narahatlıq olur. Və ona görə mən bunu normal qarşılayıram. Və inanıram ki, mən bir dəfə bu fikrimi demişdim, xahişlə burada rədd edeyim. Azərbaycan müəllimi çox məhrumiyyətlər görüb. Azərbaycan müəllimi çox əziyyətlər görüb. Azərbaycan müəllimi 37-ci il repressiyasından keçib, ondan sonra 90-cı illərin məhrumiyyətlərindən keçib və s. Mən inanıram ki, bu sertifikasiya imtihanı onun üçün heç nədir. Azərbaycan müəllimi bu imtihanda alnı açıqlığı ilə uğurlana keçəcək.